Yenidən start 11-liyi bir Mehdi Cənnətov, 5 Rauf Hüseynli, 10 kapitan Ağabal Ramazanov, 19 Təmkin Xəlilzadə, 18 David Volkov, 26 Nemanja Anjelković, 32 İsmət Əliyev, 44 Dmitres Çantakes, 47 Məhəmməd Həmdayi, 88 Georgi Stoylov, 91 Coşkun Diniyev, baş məşqçi Rəşad Sadıqov. Oyuna start ilə zirə futbolçuları başlayır. Hər iki komanda uğurlar arzulayırıq. Stoylov. Demək olar ki, müdafiədə ciddi dəyişikliklərə getmir klub. İstənilən baş məşqçi ilə fərq eləmir. Rabangın uzaqdan zərbəsi və Mehdi Cənnətov hər halda qapı istiqamətində ilk zərbədir və pistə alınmamışdır. Orada təmkin topa toxunmasına ehtiyac yoxdur, çünki oyundan kənar vəziyyətdədir. Marku Diabi. Oynamaq olar Diniyev. Məhəmməd Həmdavi. Ötürmə, Təmkin Xəlizadə, oyundan kənar vəziyyəti yoxdur. Təmkin sola çəkdi, zərbə və Namaşko. Qaydan topa qabalaya zərbə imkan vermirlər. 50 oyuna işarə var, yox. Turalın sifətinə, üzünə Təmkinin zərbəsi müdafiə qapıçıdan qayıdır. Ağabala isə tamamlaya bilmir. Yaxşı bilmir. Əlçən düşünəm ki, iki sözünü söyləyə bilər. Diqqət! Həmdayu zərbə və qapıdan aralı keçir. Təhlükəli alınmışdı. Təhlükəli alınmışdı. Baxaq. Son anda bəli, top havada ikən trayektoriyasını dəyişdi. Bu hissə olunur buradan. Turun maçları ilə müqayisədə keçilənin, məsələn, start heyətində müqayət də bu arenda keçirdiyi maçda indi start heyətində çıxan futbolçudan 9-u oradaydı. Bir qırmızı vərəqə ola bilərmi? Hələlik Azərbaycan Premier Ligasında VAR tətbiq olunmur. Bəli, qırmızı vərəqə! Anatolia Banga! Anatolia Banga qırmızı vərəqə, Ezunun etirazı da yoxdur. Yadınızdadır. Qırmızı vərəqə var idi elə Bangın da. İştirakı ilə bu epizodda açıq-aşkar rəqibin qarnına, Anjelkovicin qarnına zərbə indirir Anatolia Bang. Günümüzün tələbidir bu. Çox yaxşı qərardır fikrimcə. Rəhman Acıyev. Yaxşı ötürmə. Quziyabi. Quziyabi sol ayaqla zərbə yenə Mehdi üzərinə. İstənilən altı Stoylov ötürmədən sonra sıvı ortaya düşəcək. Bəndi Anjelkovic əks hərəkətdə Stoylov bir əl çağırır. Ağabala. Çarpaz ötürmə. Rauseyn də indirəcək. İndirdi. Müdafiəçilər qarşılayırlar. Anjelkovic. Bir toxunuşla saxlamadan zərbə də qeyri dəqiq oldu. Qolsuz bərabərlik var. Yaxşı ötürmə Rəhmandan. Felipe Santos. Santos allatdı. Santos və qapı tiri. Çox təhlükəli epizod. Çox qüvvətli və gözəl zərbə Felipe Santosdan. Fərdi keçir Rəhmandan daban ötürməsi. Santos bir anlıq adam bizə ilə gəlir ki, topu itirəcək, amma yox. Onu nəzarətdə saxlayır və qüvvətli zərbə indirir. Doğru oyuncunun müəyyənləşdirilməsi, yəni yanlış oyuncu varsa onun düzəldirilməsi. Cərimə zərbəsi, Təmkin sol ayaqla. Ağabala sağ ayaqla bunu eləyə bilər və Ağabala. Topu Təmkinən aldı yenə Coşkun. Coşkun uzaqdan bir zərbə. Biraz inamsız idi sanki Namaşko, amma topun qapıya getməsinin qarşısını alır. Küncdən zərbə olacaq. Coşkun zərbəsini təkrar izləyir. Yaxın küncə getmişdi top. Yerlə başladılar. Diniyev. Təmkin. Baxdı cənəmə meydançasına. Havayla gəldi ötürməyə indirirlər və top qapıdan keçir. 63-cü dəqiqədə. Cənəmə meydançasına bir qələbəlik var. Oyundan kənar vəziyyəti yoxdur. Anjelkovic indirdi. Bəli, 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 bəli. Volkov haqlıdır. Kiçici, xırda da olsa orada toxunuşu var. Gürcüstanlı futbolçunun Ukrayna vətəndaşlığı var onun və qolu mövsümdə artıq ikincidir. İtiriləsi şey var idi. Komandanın risk eləməməsini anlamaq olardı. İndi çox gözəl əks hücum.
Volkov, cərimə məntəsində daxil olur Volkov və maçı bitirir bəlkə də Volkov. Bax belə, Sənan Qurbanov oyuna müdaxil eləməyə imkan tapmamış. Yox, yox idi çünki elementar olaraq Volkov ötürmə anında meydanı özünə aid olan hissəsində idi. Və çox gözəl irəliləyir, boy qışının sürətinə çata bilmədi. Şansı da qaçırmır David Volkov. 2-0 qonaqların artıq ciddi üstünlüyü var. Gigauri, Merab, Amil, Merab. Ötürməyə zərbə, hər halda ötürməyə Amil Yunanovun zərbəsi yaxşı hücum idi. Həmdavi ayağı top istəyir və alır bu topu. Məhməd Həmdavi, Həmdavi top Boyevicin üzünə dəydi. Qayıtdı Volkova, Volkov! Və etdilik şansını qaçırır. Belvis Santos. Belə, keçdə zirə maçı Azərbaycan Premier Ligasının 3-cü turunun ilk 10 günün 2-ci qarşılaşmasında qonaqlar Rəşad Sadovun komandası David Volkovun 63 və 72-ci dəqiqələrdə vurduğu qollarla 2-0 hesabı ilə qələbə qazanır. Xalını 4-ə yüksəldir.